Azərbaycan xanımları o qədər gözəldirlər və hər birimiz biz nə qədər gözəl olarıqsa, sağlam olarıqsa, həyata o qədər bağlanırıq, o qədər həyat sevər olarıq. Təbii ki, mənə müraciət edən pasiyentlərin mən deyərdim bir 90% eyni sualı mənə ünvanlayır ki, Ləman xanım, mən istəyirəm tez bir zamanda 30 kilogram arxadasınız. İnsan var ki, uzun illər fərqinə varmır. Ana olur, müəyyən səbəblərdən, piləmən səbəb müxtəlifdir. Stres, əsəb, düzgün həyat tərzi keçirmirlər. Ana olandan sonra və s. ilaxır. Yəni, bunlar hamısı nədən olur? Və psixologiya elmində buna psixoloji oyanıqlıq deyirlər. Birdən ətrafdakı insanların replikaları və s. ilaxır insanı qəflət yuxusundan oyadır. Və baxırsan aynaya ki, aha, mən necə oldu bu qədər çəki yığmışam? Necə oldu mən keçmiş əlbisələrə mənə artıq gəlmir? Və ətrafdakı insanların replikası insanı sarsıldır və bu o qədər yüklənir ki, insanın beyni tez bir zamanda bu yığdığı şəkillərdən azad olmaq istəyir. Çox təəssüflər olsun ki, bəzən insanlar düzgün artıq çəkidən qurtulmaq üçün müəyyən o İnstagram səhifəsində, sosial şəbəkələrdə o dırnaq arası həkim olmadan o mütəxəssis kimi yalançı marafonlar təşkil edirlər, insanları ora sövq edirlər və s. arxadıcı dərmanlar, arxadıcı kokteyllər, məsləhət görürlər və yaxud da ki, çox özür istəyirəm mən hər həkimlərdən, amma mən bunu deməliyəm, əməliyyatlardan istifadə edirlər. Yəni, bu düzgün deyil. Yəni, əgər normaldan 5-6 kilogram çəki yığmışsınızsa, həmən həyacan, bu həyacan təbirdə artıq beyin insana, yəni insanla danışır. İnsan birinci özü-özün həkim olmalıdır, görməlidir, bunun fərqinə varmalıdır. Düzgün həyat tərzi olmalıdır, fiziki aktivliyini artırmalıdır, düzgün qidalanmalıdır. Təbii ki, bu 3-4 kilogramla rahat bir şəkildə qurtula bilərik. Amma yox, fərqinə varmırıq. 5, 10, 15, 20 kilogram artıq çəkib. Bu deməkdir ki, artıq bu həyacan siqnalıdır. Hormonal problemlər, eyni zamanda hormonların sürət mexanizmi pozulması gedir və bunun səbəbləri müxtəlifdir. Həmən mütəxəssisə müraciət olunmalıdır. Məsələn, pasiyent müraciət edir. Deyir mənə ki, Ləman xanım, mən tez bir zamanda 15 kilogram, 20 kilogram arıqlamaq istəyirəm. Təbii ki, mən belə stresli insanlarla ilk növbədə rahat psixoloji söhbət edirəm. Uzi müayinəsi olunur, qan testləri olunur. Çünki piyilənmənin səbəbini araşdırmalıyıq. Bilməliyik ki, piyilənmənin səbəbi nədəndir? Bunu mütəxəssis kimi araşdırıb və pasiyentə individual, həyat tərzinə uyğun, yaşadığı ölkənin iqlim xüsusiyyəti nəzərə alınır, keçirdiyi xəstəliklər, təbii ki, qan testləri nəticəsində və çalışdığı müəssisə, əgər evdar xanımdır və yaxud da ki, həm bəylər, həm xanımlar müraciət edir. İnsana fərdi olaraq, bəli, təbii ki, o barədə mən istəyirəm qısa danışım. Öncə, insana fərdi proqram tərtibi olunur. Məsələn, olur ki, mən danışmaq istəyirəm sosial şəbəkədə o yalancı diyetlərdən. Eyni, məsələn, marafona qoşular. Eyni pəhrizi siz necə edə bilərsiniz? Yəni, hər bir insan individual orqanizmi var. Təbii ki, Mətahid xanım başqa orqanizmi var. Hər bədənin öz xarakteri, öz dili var. Bədənin dili var. Və ona uyğun hər bir insana fərdi yanaşılır və fərdi proqram tərtib olunur.